Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Bayram Səfərov vəzifəsindən getdi. Jurnalist Azər Kazımzadə prezidentə müraciət etdi. Bakı ilə Ankara hərbi protokol imzaladı. Mühacirətdə yaşayan jurnalist Azər Kazımzadə prezident İlham Əliyevə müraciət edib. Azər Kazımzadə prezidentin köməkçisi Əli Həsənovdan şikayətçidir. Mühacirətdə yaşayan jurnalist Azər Kazımzadə prezident İlham Əliyevə müraciət ünvanlayıb. Azər Kazımzadə prezidentin köməkçisi Əli Həsənovdan şikayətçidir. Azər Kazımzadə yazıb: Müraciətimin səbəbi ictimai-siyasi məsələlər üzrə köməkçiniz Əli Həsənovun siyasi mübarizəni bilərəkdən söyüş səviyyəsinə endirməsidir. Əgər yoxlama aparsanız, görəcəksiniz ki, bu il köməkçinizin nəzarətində olan saytlar, sosial şəbəkədəki səhifələr üzərindən ölkənin ictimai-siyasi insanlarına, jurnalistlərinə, hüquq müdafiəçilərinə və xaricdəki fəallarına qarşı dayanmadan alçaldıcı yazılar dərc edilir. Əli Həsənov və digər rəsmi şəxslər daim söyüşə məruz qaldıqlarını bildirir. Axı necə ola bilər ki, adını sadaladığım insanların hamısı söyüş söysün. Əminliklə deyirəm ki, burada məqsəd tamamilə başqadır. Misal olaraq, bugünə qədər fəal şəkildə izlədiyim vəkil Aslan İsmailovun, AXCB sədri Əli Kərimlinin, jurnalist Sevinç Osman qızının bircə yazısında və yaxud da çıxışında hər hansı qeyri-etik ifadəyə rast gəlmək qətiyyə mümkün deyil. Belə olan halda nəyə görə sizin köməkçinizin nəzarətində olan saytlar hər gün demək olar ki, ən ağır ifadələrlə bu insanları təhqir edir? Prezidentin köməkçisi Əli Həsənov dekabrın 18-də yaydığı müraciətdə bildirib ki, bu tipli mübarizə nə onun rəsmi statusuna, nə mənəvi əxlaqi keyfiyyətlərinə, nə psixi əqli durumuna uyğun deyil. Dağlıq Qarabağın Azərbaycanlı icmasının idarə heyətinin sədri Bayram Səfərov vəzifəsindən gedib. Bayram Səfərovun yerinə Tural Gəncəliyev sədr seçilib. Dağlıq Qarabağın Azərbaycanlı icmasının yeni idarə heyəti təsdiq edilib. İcmanın bugün keçirilən qurultayında 23 nəfərdən ibarət yeni idarə heyəti təsdiq edilib. Qurultayın yekun qərarına əsasən Xarici İşlər Nazirliyinin əməkdaşı Tural Gəncəliyev icmanın sədri seçilib. Asif Cahangirov isə icra heyətinin sədrinin müavini vəzifəsinə seçilib. Digər müavin isə Qarabağ Araşdırmalar Mərkəzinin sədri Elçin Əhmədov olub. Qeyd edək ki, Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Şuşa İcra Hakimiyyətinin başçısı Bayram Səfərov idi. Ankarada Azərbaycan-Türkiyə 11-ci yüksək səviyyəli hərbi dialoq iclası öz işini başa vurub. Bu barədə bugün dekabrın 20-sində Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir. İclasda Azərbaycan ilə Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil sahələrində əməkdaşlıq müzakirə edilib və 2019-cu il üzrə fəaliyyət planı razılaşdırılıb. Ankarada Azərbaycan-Türkiyə 11-ci yüksək səviyyəli hərbi dialoq iclası öz işini başa vurub. Bu barədə bugün dekabrın 20-sində Azərbaycan Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir. İclasda Azərbaycan ilə Türkiyə arasında təhlükəsizlik, hərbi, hərbi texniki, hərbi tip, hərbi təhsil sahələrində əməkdaşlıq müzakirə edilib və 2019-cu il üzrə fəaliyyət planı razılaşdırılıb. Görüşün sonunda Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında hərbi tip sahəsində təhsil və əməkdaşlıq haqqında protokol imzalanıb. İclasın Azərbaycan tərəfindən həmsədri Müdafiə Nazirinin şəxsi heyət üzrə müavini general-leytenant Kərim Vəliyev olub. Bu formatda növbəti 12-ci yüksək səviyyəli hərbi dialoq iclasının 2019-cu ilin sonunda Azərbaycanda keçirilməsi planlaşdırılır. Xatırladaq ki, Ankara Azərbaycan-Türkiyə 11-ci yüksək səviyyəli hərbi dialoq iclası dekabrın 18-də başlamışdı. İki ölkənin yüksək səviyyəli hərbi dialoq iclasının ilk toplantısı 2007-ci ildə olub. Həmin tarixdən bu yana bu toplantılar hər il növbələşməklə Türkiyə və Azərbaycanda keçirilir. Danimarkanın mərkəzi kriminal polisinin əməkdaşları Danske Bankın Estonya filialının çərşənbə günü 6, dünən isə 4 əməkdaşını həbs edib. Onlar müştərilərə çirkli pulların yuyulmasına imkan yaratmaqda ittiham edilirlər. Sözü gedən cinayət işində Gürcüstan və Azərbaycanın da adı hallanır. Danimarkanın mərkəzi kriminal polisinin əməkdaşları Danske Bankın Estonya filialının çərşənbə günü 6, dünən isə 4 əməkdaşını həbs edib. Onlar müştərilərə çirkli pulların yuyulmasına imkan yaratmaqda ittiham edilirlər. Saxlanılan şəxslərlə bağlı ölkənin mərkəzi kriminal polisi və baş prokurorluq birgə mətbuat konfransı keçirib.
Bildirilib ki, Danimarka hökuməti Danske Bank rəhbərliyinə qarşı ölkə qanunvericiliyinin 4 maddəsinin pozulması ilə bağlı ittiham irəli sürüb. İttihamlar 2007-ci il fevralın 1-dən 2016-cı il yanvarın sonlarına dək olan dövrə əhatə edir. Bankın Estoniya bölməsində rezidentlər tərəfindən edilən 200 milyard avro həcmində əməliyyatların hər biri şübhə altına düşüb. Baş prokuror Lavli Perlingin sözlərinə görə cinayət araşdırılması 1 ilə yaxın davam edib. Şübhəli şəxslər müştərilərlə işləyən və çirkli pulların yuyulmasında iştirak edən bank əməkdaşlarıdır. Sözü gedən cinayət Gürcüstan və Azərbaycanda törədilib. Çirkli pulların yuyulması zamanı əldə edilən ümumi məbləğ 300 milyon avrodur. Dövlət ittihamçısı belə deyib. Danske Bankına qarşı araşdırmalar Avropa İttifaqı və ABŞ tərəfindən aparılır. Danske Bank qrupun filialları dünyanın 14 ölkəsində var. Dollarla bağlı bəd xəbər gəldi. ABŞ-ın federal ehtiyatlar sisteminin iclasının yekununda uçot dərəcəsi artırıldı. ABŞ-ın Federal Ehtiyat Sisteminin Açıq Bazar Əməliyyatları Komitəsinin 2 günlük iclası başa çatıb. İclasın yekununda uçot dərəcəsinin 0,25% bəndi artırılaraq 2,25%-dən 2,25%, 2,15%-ə çatdırılmasına qərar verilib. Bu saatlıq bu qədər. Sağ olun.